Azərbaycan Respublikasının Mənzil İnşaatı Dövlət Agentliyi güzəştlə mənzil əldə etmə hüququna malik olan şəxslər siyasına yaşı 35-dən çox olmayan gənc ailə üzvü ən azı 3 il dövlət qulluğunda qulluq edən, o cümlədən dövlət qulluğunun xüsusi növündə xidmət edən şəxs və yaşından, ailə vəziyyətindən asılı olmayaraq ən azı 15 il dövlət qulluğunda qulluq edən, o cümlədən dövlət qulluğunun xüsusi növündə xidmət edən şəxslər daxildir. Gənc ailə dedikdə yaşı 35-dən çox olmayan şəxslərin nəqaha daxil olmasına yaranan ailə, habelə himayəsində azı bir uşağı olan və yaşı 35-dən çox olmayan tək valideyn başa düşülür. Qeyd olunan şərtlərə uyğun Azərbaycan Respublikası vətəndaşları elektron hökumət portalında yerləşən güzəştli mənzil sisteminə elektron imza, asan imza və ya sima yeni rəqəmsal imza ilə daxil olaraq tələb edilən sənədləri daxil etməlidirlər. Müraciətlərə 5 iş günü müddətinə baxılır və sənədlər tələb edilən qaydada tərtib edilmişdirsə, şəxsi kabinet yaradılır. Bununla belə, güzəştli mənzil elektron sistemindən istifadə ilə bağlı sualları cavablandırmaq və müraciətlərin sistemə qeydiyyata alınmasında vətəndaşlara köməklik göstərmək məqsədi ilə 5 saylı Bakı Asan Xidmət Mərkəzi, 1 saylı Sumqayıt və Lənkəran regional asan xidmət mərkəzlərində də müvafiq xidmət həyata keçirilir.